Qaliblər Düşərgəsinin növbəti qonağı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev olub. Nazir uşaqları maraqlandıran sualları cavablandırıb, məktəb və tələbəlik illərindən, iş təcrübəsindən, hazırki fəaliyyətindən danışıb. Dövlətin hər zaman şəhid ailələrinin yanında olduğunu deyib. Düşərgə iştirakçılarına hədiyələr təqdim olunub, söhbət çay süfrəsi arxasında davam edib. Qeyd edək ki, düşərgə şəhid uşaqları üçün nəzərdə tutulub. 13-14 yaşlı yeniyetmələrin iştirak etdiyi düşərgənin məqsədi şəhid övladlarının intellektual və emosional inkişafına dəstək vermək, onların yay tətilini daha da maraqlı və yadda qalan etməkdir.